Bugün görkəmli şərqşünas alim, filolog elmləri doktoru Aida İmanquliyevanın xatirəsi günüdür. Onun nəzəri tədqiqat dairəsini ümumiləşdirən ərəb filologiyası məsələləri, şərq filologiyası məsələləri və onlarla digər məqalə, elmi əsərləri alimin elmi maraq və tədqiqat əhatəsinin çox geniş olmasının yalnız filologiya elminin deyil, digər ictimai humanitar elmlərin sərhədlərinə də nüfuz etdiyinin göstəricisidir. Aida xanım İmanquliyeva görkəmli ərəbşünas alim, elm ictimaiyyətinin hörmətini qazanan nüfuzlu elm xadimi idi. Öz nəcibliyi ilə hər zaman seçilən Aida xanım sadəcə Azərbaycanda yox, ölkə xaricində də istedadı, işindəki peşəkarlığı ilə böyük rəğbət qazanıb. Pilistinski var, məşhur rus alimidir. O deyir ki, Aida xanımın vaxtsız ölümü həm Rus şərqşünaslığı, həm də Azərbaycan şərqşünaslığı üçün böyük itki idi. Böyük itki idi. Aida İmanquliyeva 1939-cu il oktyabrın 10-da Bakıda dünyaya göz açıb. Azərbaycan Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin Ərəb şöbəsinə təhsil aldıqdan sonra Moskvada SSRİ Elmlər Akademiyasının Şərqşünaslıq İnstitutunda Ərəb filologiyası üzrə aspiranturanı bitirib. Görkəmli şərqşünas alim Azərbaycan Elmlər Akademiyasının Yaxın və Orta Şərq Xalqları İnstitutunda Ərəb filologiyası şöbəsinin müdiri, elmi işlər üzrə direktor müavini, sonra həmin institutda direktor vəzifəsində çalışıb. Mən Aida xanımı demək olar ki, institutda gələn gündən tanıyan bir adamı. 72-ci ildə biz Şərqşünaslıq İnstitutunda Ərəb Ədəbiyyatı qrupu deyilən bir qrupda birgə çalışmışıq. Aida xanım demək olar ki, yaşadığı dövrdə istər Azərbaycanda, istərsə də Ümumi İttifaq miqyasında tanınan bir şəxsiyyət idi. Onun yaradıcılıq laboratoriyasının ufukları çox geniş idi. Aida xanım keçmiş SSRİ-də Ümumi İttifaq Şərqşünaslar Cəmiyyəti Rəyasət Heyətinin Şərq Ədəbiyyatlarının Tədqiqi üzrə Ümumi İttifaq Koordinasiya Şurasının üzvü olub. O, Azərbaycan Şərqşünaslar Məktəbinin nümayəndəsi kimi Moskvada, Kiyevdə, Sankt-Peterburqda, Düşənbədə, Tbilisidə və başqa bir çox şəhərlərdə keçirilən elmi kongreslərdə, simpoziumlarda, sesiyalarda məruzələr edib. Aida xanımın elmi yaradıcılığı çox zəngindir. Aida İmanquliyeva elə bu zəngin, əvəzsiz və özünə məxsus yaradıcılığı ilə ölməzliyi qazanıb. Aida xanım haqqında bir əlvida sözü yazdım. Aida xanımda bir keyfiyyət müşahidə eləmişdim. Onu orada qeyd elədim. Azərbaycan elmi Aida xanımın simasında əsl bir elm fədaisini, Azərbaycan xalqı sözün tam mənasında tomris ləyaqətli, nüşabə və həcər qeyrətli, bütün məqamlarda onun mənafeyini ləyaqətlə qoruyan fədakar bir qızını itirdi. Bəzi insanlar var ki, bu dünyadan köçsələr də elmə verdiyi töhfələrlə yeni bir tarixə imza atırlar. Aida xanım İmanquliyeva da məhz həmin şəxsiyyətlərdəndir. Şəlalə Ağaşirinova, Mir Rəsul Cəfərov, ATV Xəbər.